dostumuzun növbəti buraxılışında olan avtomobil biraz qeyri-adi maşındır. Niyə görə? Çünki indiyə kimi olan avtomobillər arasında o ən güclü mühərriklidir. Əlbəttə ki, onun yanacağı da ən böyük sərfiyyatdır, yanacaq sərfiyyatıdır və əlbəttə ki, o bahalıdır. Avtomobil bahadırsa, deməli, o böyük olmalıdır. Bizim avtomobil çox böyükdür. Tanış olun, Audi Q7. Əvvəlcə bu maşının tarixi haqqında biraz danışım sizə. 2005-ci ildə, demək olar ki, az qala 10 il bundan əvvəl, Audi mütəxəssisləri oturdular və fikirləşdilər. Yəni, biz premium segmentindəyik və bizim kimi olan digər istehsalçılar, məsələn, Mercedes, BMW və ya Porsche, onların hamısının crossoveri var artıq. Çünki BMW-də artıq X5 var idi, Mercedes-də ML var idi, Volkswagen-də Touareg var idi, hətta Porsche-də də artıq Cayenne var idi o vaxtı. Və Audi mütəxəssislər fikirləşdilər ki, xeyr ola, niyə axı onlar hamısının crossoveri var, biz də bu bazardayıq və biz ondan qazana bilmirik. Və fikirləşdilər ki, elə Volkswagen Touareg-in bazasında böyük bir crossover yaratsınlar. Amma o, onlardan biraz seçilsin deyə, bütün bu modellərdən, yaxşı satılan modellərdən yeri gəlmişkən, seçilsin deyə onu biraz da böyütdülər. Onun bazasını, yəni həmin o Volkswagen Touareg-in bazasını enlətdilər, uzatdılar və üstünə zırıltı bir kuza qoydular. Bax, bu avtomobil alındı və bu sinifdə demək olar ki, ən böyük crossover Audi Q7-dir. Təkcə rəqəmləri desəm sizə, özünüz də biləcəksiniz ki, bu avtomobil nə dərəcədə böyükdür. İndiyə kimi bu maşından tanış deyilsinizsə, 5 metrdən birazca artıq da onun uzunluğu və təkcə baza, yəni ön və arxa təkələr arasında məsafə təxminən 3 metrdir. Yəni, bu sinifdə bu ən böyük göstəricidir, hətta ML-dan da böyükdür və dediyim kimi, onunla eyni bazada yerləşən Volkswagen Touareg və Porsche Cayenne-dən böyük, təxminən 30 cm artıqdır və bu 30 cm maşallah hiss olunur. Və nə dərəcədə bu salonda hiss olunur və onun giriş keyfiyyətlərində özünü necə əksini tapıb, bunu biz maşını sürəndə biləcəyik. Avtomobilin gediş keyfiyyətlərindən başlayaq. Mən hesab edirəm ki, hələ bəri başdan deyim ki, bu avtomobilin ən üstün keyfiyyətləridir. Yəni, onun yoldakı davranışı. Bizdə olan mühərrik, demək olar ki, ən güclü mühərrikdir. 4,2 litrli deməli, FSI mühərrikidir. Əlbəttə ki, Audi-nin özünün illər boyu işlətdiyi sistem, Quattro sistemi, tam ötürücü sistemi burada var. Və qeyd etdim ki, bu sistem yəni tam ötürücü adlansa da, amma daha dəqiq desək, bu o deməkdir ki, bütün yəni, mühərriğin gücü bütün təkərlərə eyni dərəcədə faydalanır. Arxa oxa, deməli, 60%, 40% qabağa. Onur ki, bu baxımdan daha çox arxa ötürücülü avtomobildir, yəni nisbətən danışsaq. Bu avtomobilin salonu haqqında, əlbəttə ki, bu avtomobil premium segmentinə aiddirsə, deməli, burada hər şey olmalıdır. Əlbəttə ki, sürücünün komfortlu əyləşməsi üçün burada hər şey var. Yəni, söhbət oturacaqların tənzimləməsindən gedir. Burada nəinki elektrik tənzimləmə var, yəni nəinki onun dala qabağa, deməli, bel hissəsinin dala qabağa hissəsinin yuxarı, aşağı, hətta onurğa sütunun da yəni, off zonanda tənzimləməsi mövcuddur. Bundan başqa siz bütün tənzimləmələri eləndən sonra onu, deməli, yaddaşda saxlayırsınız. Burada memory paket var, 2 nəfərlik, yəni maşını 2 nəfər sürürsə, bu mümkündür. Hərə öz rahatlığını təmin edir və onu yaddaşa vurur. Yəni, güzgülərin qatlanması, hissedilməsi bunlara deməyə ehtiyac yoxdur. Yəni, aydın məsələdir ki, bu cür bu sinifdə olan avtomobil, bu qiymət kateqoriyasında olan avtomobil də bunlar hamısı var. Daha bir maraqlı məqam bu avtomobildə çoxlu opsiyalardan biri, elektron sistemlərdən biri də ki, side assist sistemidir. Bu da istər şəhərdə, istər də tras rejimində yetərincə faydalı bir funksiyadır. Söhbət nədən gedir? Bu da, bilirsiniz ki, güzgülərdə, istər bu güzgüdə, istər yan güzgülərdə görmədiyimiz zona var, yəni kör zona deyirlər ona. Yəni, hansında ki, sizi ötən maşın elə bir məqam gəlir ki, siz onu nə arxa güzgüdə görürsünüz, nə də ki, yan güzgülərdə. Bax, məhz bu zonalarda olan avtomobili, avtomobil haqqında sizi xəbərdarlıq etmək üçün
bu deməli xüsusi bir sistem işləyir. Xüsusi bir sensorlar orada həmin bu zonada olan avtomobili necə deyirlər detekt edir, onu qeydə alır və dərhal sizə yan güzgülərinin iç tərəfində, yəni sizə baxan olan hissəsində bir işıq diodları yerləşdirib ki, həmin məqamda həmin o işıq diodları yanıb sönürlər. Və sizə xəbər verirlər ki, diqqət, yandan gələn, yaxınlaşan avtomobil var. Sadəcə sən onun güzgülərdə görmürsən. Belə çox bir faydalı funksiya var. Mərkəzi tonel bu isə onlar çox böyükdür deyə, yəni hansısa bir xüsusi bir boşluq yəni yoxdur. Amma hər şey yerindədir, yəni komfortludur. Əlbəttə ki, burada dəri yalnız qapıla, deməli, yalnız oturacaqlardadır. Bir də bax burada, yəni məsələn buralar dəri ilə işlənməyib. Yəni bunu deyim sizə. Bura plastikdir, düzdür. Güclü və keyfiyyətli plastikdir və düzdür, buralar artıq başqa biraz plastikdir, amma burada yumuşaqdır. Hər halda bunlar aydın məsələdir ki, QT-də hansısa materiallara qənaət olunmayıb. Yəni, ümumiyyətlə, qənaət və bu avtomobil bu ayrı-ayrı şeylərdir. Ona görə də burada belə də olmalıdır. Lakin mıza qalanda isə, hər halda bu avtomobildə yəni, daxilin dizaynı, mən deyədim, biraz həddən artıq ciddi və həddən artıq ağırdır. Mühərrik çox güclü olsa da, elə təkcə səsi adamı qorxuya salır. Amma ümumilikdə bu avtomobil idman avtomobili deyil. Eyni bazada yerləşsələr də, amma Porsche Cayenne-dən bu avtomobili fərqləndirən cəhətlər var. Və xüsusi bir adrenalin bu maşında yoxdur. Maşın daha çox komfort üçündür. Maşın daha çox sakit gediş üçündür. Və bəzən sadəcə olaraq qaz pedalını sıxmaqla ətrafdakıları motorun səsi ilə qorxutmaq üçündür. Bir çox Alman avtomobillərdə bu müşahidə olunur. Volkswagen-in özündə də, Mercedes-in özündə də. Amma hətta Mercedes-in premium modelləri, yəni yeni çıxanda adətən onların dizaynlarında hansısa yenilik tətbiq olunur. Amma burada həddən artıq klassikdir. Eyni ilə bununla belə, yəni dizayn klassik olsa da, məsələn, düymələrin forması, sanki bu maşın yəni 2007-ci il yox, mələsə bir 5 il bundan əvvəlki istehsal avtomobildir. Yəni bu düymələrin forması, yerləşməsi biraz həddən artıq klassikdir. Bunu mızla saymaq olar, bəlkə də bəziləri üçün bu üstünlükdür. Yəni belə klassik olmasını sevirlər. Hər halda texniki baxımdan burada bir mız tapmaq çətindir. Yəni rahatlıq baxımından 4 zonalı klimat kontrol var. Yəni burada əyləşən 4 nəfər hərə özün rahatlığı üçün, komfortu üçün istədiyi temperaturu qoya bilər. Ümumilikdə avtomobilin hündür klirensi və güclü mühərriki imkan verir ki, siz onu hətta belə nisbətən ciddi yolsuzluq şəraitində işlədəsiniz. Yəni daha daşa dırmaşdırma olar maşın. Lakin nə dərəcədə bu maşını bu cür şəraitdə işlədirlər, ümumiyyətlə? Bilirsiniz, ciddi yolsuzluq şəraitinin birincisi test etmək imkanımız yoxdur. Çünki Bakıda bu cür ciddi yolsuzluq şəraiti yoxdur. Şükür Allaha Bakının yolları təmir olunur. Və bax, burada hətta mən getdiyim yerdə, hər bir yerdə yollar təmir olunur. Digər tərəfdən isə, hansısa bir dağa qaldırmaq üçün, maşını ciddi dərələrə salmaq üçün o, bunun üçün şəxsən mən düşünürəm ki, nəzərə tutulmayıb. Niyə görə? Çünki o həddin artıq eleqantdır, gözəldir bunun üçün. Yəni, bu bilsiz nə yaxşıyır? Sanki siz dama çıxmalısınız, yəni, məsələn, antenanı düzətməyə və ya, məsələn, peçin borusunu təmizləməyə çıxmalısınız. Lakin bunu siz italyan kostyumunu geyinib edirsiniz. Yəni, bu biraz gülməli olar və italyan kostyumunda heç kim bu işi görməz. Bax, bu maşında yolsuzluq şəraitinə salmaq onun kimi bir şeydir. Bizdə olan versiya Amerika bazarı üçün nəzərə tutulmuş, Amerikadan gətirilmiş versiya, el arasında Amerikanka deyilər onlara və əlbəttə ki, bəzi fərqlər ola bilər Avropada istehsalları üçün. Məsələn, nə bilim, audio sistemdə, hansısa başqa bir elementlərdə ola bilər. Məsələn, bəzi bazarlar üçün və bəzi versiyalarda ayrı, deməli, audio sistem olur, bizdə ayrı audio sistemdə istənilən halda o keyfiyyətlidir və səs keyfiyyəti yüksək səviyyədir, həqiqətən. Hətta deməli, ehtiyat təkərinin üstündə ayrıca subwoofer də var, onu da baxacaq biz. Başqa maraqlı məqamlardan burada panorama look aydın məsələdir var, amma
Burada hətta panoramanın örtüyü belə pərdə tiplidir. Bu qapılarda gördüyünüz sanki pərdədir. Təxminən o materialdan sizin yəni buradakı deməli açarı açmaq lazımdır. Əlbəttə ki o, belə bağlaya bilərsiniz və artıq işıq bura düşməyəcək. Bu aydındır. Və çox sağ ol. Başqa bir maraqlı məqam bardaçokun açılması. Yəni gözləməzdim ki bu maşında maraqlı nə olsa da bu da ki bardaçokun açılmasıdır. Bu da niyəsə ekranın yanında olan düymə ilə açılır. Yəqin ki o da onun üçün nəzərdə tutulub ki burada oturan insan əziyyət çəkməsin, bir də əlini uzatsın. O sadəcə əlini o belə bura qoyur və açır. Düz onun bağlanması üçün gərək əziyyət çəkəsən artıq. Gərək əyləsən, ya da ki buradakı burada əyləşən insandan xahiş edəsən bir dənə bağla və ona əmri verəsən. Yəni ola bilər sizin işçinizdir burada oturan. Amma desə ki bardaçoku aç və bağla mənim üçün. O da mümkündür. Hər halda baxır sizin statusunuza. Status isə yüksək olmalıdır çünki bu maşını sürənin avtomatik olaraq statusu yüksəlir. O ki qaldı sürməyə və sürmək üçün olan texnologiyalar və Rusun sözü fişkaları əlbəttə ki bu maşında var. Əlbəttə ki bu maşını alanlar bu cür mühərrik alırsa ondan sürətli sürməyi də tələb edirlər. Və ixtiyarlar da var çünki maşın çox bahalıdır. Komfortdan əlavə onun sürməyi necədir bunu biləcəyik. Ümumiyyətlə bu maşın təzə çıxanda bu maşını kim alırdı? Kimlər alırdı və onun çox həddini artıq dəbdə olduğu vaxtda bu maşını alırdı? Müğənnilər. Bu maşını alırdı deməli böyük biznesmenlər və ya toy aparıcıları onlar alırdı və bir sözdən o insanlar ki onlar üçün maşın təkcə maşın deyil maşın reytingin göstəricisidir. Arxa oturacaqların tənzimləməsi adətən olduğu kimi maksimum azca bu bel hissəsi arxaya qabağa gedir. Yox, burada ümumiyyətlə bütün oturacaq dala qabağa gedir. Standart qabaq oturacaq kimi arxa oturacağın da təmizlənməsi təxminən eyni qədər və yalnız arxada olan hissə tam getməyinə mane olur və burada yəni maksimum arxaya çəksəz, yəni əsl biznes sedan qədər, yəni təxminən yer var. Yəni istər E-class, istər Passatda heç birində bəlkə də bu qədər yer yoxdur arxada oturmaq üçün. Bundan başqa burada belin tənzimləməsi elə o da qabaqda olan bir çox modellərdə olan qabaqda olan tənzimləməsi bunda arxadadır. Bəli, burada siz rahat əyləşə bilərsiniz və uzaq yollarda özünüzü çox yormursunuz və qəşəng özünüz üçün yata da bilərsiniz. Belə, odur ki, uzaq yol getmək üçün bu maşın çox rahatdır və münasibdir. Bundan başqa dediyim kimi, artıq bayaq dediyim kimi, burada ayrıca oturanların klimat nəzarəti var, ayrıca öz elektrik açarları var, özü də iki nəfər üçün, yəni telefon, deməli, enerji doldurulması problemi olmayacaq, onun üstündən qırğın düşməyəcək. Bundan başqa, burada müxtəlif tərəflərdən hava gələ bilər, təkcə ortadan yox. Həmçinin səs sistemini artıq vurguladım, burada super səviyyədə də. Aydın məsələdir ki, deməli, şüşə qaldıranlar bu aydın məsələdir. Amma burada ayrıca bu qapının açılıb bağlanması da var. Bundan başqa, bu avtomobildə daha bir vacib və komfortu qaldıran bir opsiya var ki, burada üçüncü sıra oturacaqlar var. Yəni, əlavə iki oturacaq var. Gəlin onları da açaq və baxaq nə dərəcədə rahatdır. Üçüncü sıranı açmaq üçün biz gərək arxa oturacaqlarla bura daxil olaq. Arxada daha bir iki oturacaq peydə olur və çox möhkəm də oturacaqlardır. Düzdür, burada iri boylu Boylu buxlu insan çətin ki, rahat əyləşə bilsin və uzaq yolla gedə bilməz, amma uşaqlarınızı bura əyləşdirə bilərsiniz. Nisbətən böyük ailə üçün bu maşın yarayır, yəni iki uşaqlı ailə üçün. Belə, əlbəttə ki, bu oturacaqlar açandan sonra baqar hissəsi, avtomatik olaraq baqar hissəsinə keçək, artıq demək olar ki, iki dəfə azalır. Baqar hissəsi, ümumiyyətlə, bəziləri deyir ki, böyükdür, amma mən burada xüsusi bir böyüklük görmədim. Niyə görə? Çünki onun yeri, yəni aşağı hissəsi hətta artıq hündürdür. Yəni dibinə yeri yoxdur. Ona görə də düzdür. Yer düzdür, çox keyfiyyətlidir hər şey, amma yer o qədər də çox deyil. Və bunları, yer gəlmişkən, bura daxil olmaq üçün yalnız sürücü tərəfdən yox, əks tərəfdən yaxınlaşmalısınız. Onu deyim sizə. Arxa oturacaqlarını qatlayaq, baqar hissəsinə rahat baxaq. Arxa sıranı. Belə. Burada əlbəttə ki ehtiyat təkəri də var, amma o nazikdir. Onu deyim sizə.
özde o ehtiyatkarın içinde subwoofer yerleşir. Elbette ki onu çıxarmaq o kadar rahat değil, ama elada bu cür avtomobilde mesela ki bu cür teker test çıxmamalıdır. Mesela bu avtomobil 2007-ci ilin avtomobilidir. Artık neçə yaşı var? 7 yaşı var bu avtomobilin. 7 yaşı var, ama burada teker deysen hiç çıxmayıb ümumiyyətlə buradan. Ona göre de bu avtomobilin yəqin ki etibarlığı hakkında haber verir. Audi'da tez-tez quraşdırılan və xüsusilə bu avtomobili digərlərindən seçen pneumo askı bu modifikasiyada yoxdur. Buna göre de maşını kaldırmak, aşağı salmak mümkün değil. Belki de bu mız değil, belki de üstünlüğüdür. Çünkü bu pneumo askılar bilirsiniz ki çok konfortlu ve maraqlı bir deməli, opsiya olsa da, ama təmiri çok baha başa gelen bir opsiyadır. Yani bu pneumo askılar çok vaxt harab olur ve daha sonra onları təmir etmek çok çetindir. Yani pul baxımından çetindir. Sonda Audi Q7 hakkında ne demiyorlar? Niye bu avtomobili alırlar? Bu sual yanında. Axı bu bir tarafdan bahadır. Güclü ve yanacağı çok çen bir mühərriki var. Onun elbette ki özü büyüktür, müəyyən qədər problemler yarada bilər öz ölçüsüyle. Ve nihayet onun sıradan çıkabilen istenilen maşında hansı ehtiyat hisseleri sıradan çıkabilir. Bu halda onların kıymeti servisi sizi peşman edebilir. Ama yine de bu maşını alırlar ve siz de alırsınız. Bilirsiniz niye? Çünkü bu avtomobilde siz özünüzü büyük adam hissedeceksiniz. Bəli, bəli, bu avtomobile sahip olarken, bu avtomobile sürerken siz özünüzü daha inanlı hissedeceksiniz. Ve demeyin ki, hürmet maşınla ölçülür. Ölçülür. Axı siz istəyirsiniz ki, işte hamı sizə əllə göstərsinlər. Parkingdə sizin avtomobiliniz hamıdan büyük ve samballı görünsün. Qohumlar, qonşular hamı yaxınlaşsın sizə, əllə salamlaşsınlar. Dünən sizə yuxarıdan aşağı baxanlar bugün sizə gəlib yaxınlaşsınlar, hal-əhval tutsunlar, paxıllıqdan partlasınlar, qonşuların gözü çıxsın. Bütün bunları hər kəs istəyir. Sözün yaxşı və ya pis mənasında. Bir sözlə, bu maşın sizin olsa, onda siz artıq hamıya yuxarıdan aşağı baxacaqsınız, hamıdan yuxarıda olacaqsınız. Elə sözün hərfi mənasındadır. Çünki yolda bu cür avtomobilə hamı yol verir. Çünki bizdə çox vaxtı, təəssüf ama bu belədir, cəngəllik prinsipi işə düşür yolda. Kimdə maşın böyükdür, daha qorxuldur, daha zırıltıdır, daha əzəmətlidir, o yol onundur. Və belə, əgər sizə bu cür avtoritet lazımdırsa, bu maşını almaq məsləhətdir. Həqiqətən də bəlkə də bundan ideal maşın yoxdur o baxımdan. Hər halda seçim sizindir, məndən mız qoymaqdır. Avtomuzun bütün buraxılışlarını bizim YouTube kanalımızda izləyə bilərsiniz və əlbəttə ki, hər bazar günü Auto Drive verilişində Region TV-də izləməyə unutmayın. Özünüzə yaxşı baxın, hələlik.